qürbətdən gələn, gələn səslər. Səslə. Gözəl və nəcib xasiyyətlərin sahibi Ağacışiyev Zəhra. Ağacışiyev Zəhra 1970-ci ildə Cəllabat şəhərinin Günəşli kəndində anadan olub. Həmin kəndin 2 saylı orta məktəbində də əla qiymətlərlə oxuyan Zəhra texniki fənləri daha çox sevib. Hami ilə səmimi, mehriban və xoş rəftarda olan Zəhra Məktəbdə keçirilən bütün tədbirlərdə fəal iştirak edir. 1987-ci ildə orta məktəbi qurtardıqdan sonra sənədlərini ali məktəbə verir. 1996-cı ilin oktyabr ayında Almaniyaya gedərək orada türk şirkətlərinə qəbul olaraq vətəndaşlıq alır. Qürbət əldə yaşasa da hər zaman ürək döyüntüləri vətənlə bağlı olub və onun vətənə, millətə sevgisi və etdiyi xeyirxah əməllər danılmaz faqlardır. 44 günlük böyük vətən müharibəsi zamanı əsgərlərimizə dəstək, şəhid və qəzə ailələrinə mütəmadi yardımları onun vətəndən uzaqda yaşamasına məmnəvi rahatlıq verir. Çox sağ ol ki, sən böyük igidlikliyibsən. Karşısında, karşısında, karşısında. Sən elə digin igidliklər qarşısında bu görülən işlər heç nədir. Sənin zəhmətin xalq qarşısında, dövlət qarşısında, respublika qarşısında böyük şücaət göstərirsən. Allah sənə var eləsin. Sən bizim başımızı üzə edirsən. Ağzımızı açıq edirsən. Halal xoşun olsun.